Salam əzizləyicilər, bugün dövmə xəmirdən peçenyelər hazırlayırıq. Bunun üçün qabımızın içərisinə 8 stəkan ələnmiş un əlavə etmişik. 500 qram yağ əlavə etdik. Əvvəlcə yağlarımızı rəndədən keçirdik. Gördüyünüz kimi daha sonra umacaydı şəklində bir-birinə qatırıq. Daha sonra 1 ədəd qabartma, 1 ədəd vanil. Bunları da qatdıq. Sonra 2 ədəd ağlı sarılı yumurta və üzərinə 3 stəkan şəkər tozu əlavə edirik və bunları da bir-bir yerdə qarışdırdıq. Sonra 1 stəkan yarım qatıq və 1 çay qaşığı çayını soda. Qatıqla çayını sodanı qabartdıqdan sonra bu qatığı da əlavə edirik. Həmən şəkər tozunla yumurtanın üzərinə başqa bir kənarda qabın içərisində bunları yaxşıca həll edirik bir-birinə. Sonra unumuzla yağımızın üzərinə əlavə edib xəmirimizi hazırlayırıq. Artıq bizim xəmirimiz hazırdır. Gördüyünüz kimi belə xəmirimiz olmalıdır. Xəmirimizi 1-2 saat, saat yarım 2 saat gözlədirik. Dinlətdikdən sonra əlimizi yağla batırıb belə kündələr tuturuq. Daha sonra bir 10-15 dəqiqədə kündədə qalır. Sonra üzərinə yumurta çəkirik. Yumurta çəkdikdən sonra peçenyələrimizin üzərinə şəkər tozu əlavə edirik. Gördüyünüz kimi şəkər tozlarını da peçenyələrin üzərinə əlavə etdikdən sonra 180 dərəcəli sobada bişirdik. Bu cür bizim peçenyelərimiz alındı. Çox ləzzətli, dadlı, üzəri çatlaq, içi diş-diş, dövmə xəmirdən hazırlanan bir peçenyelərdir. Çox ləzzətli idi. İnanıyorum ki, sizi əgər bəyəndinizsə kanalımıza dəstək olun, şərhlərinizi yazın, like edin, abunə olun. İzlədiyiniz üçün təşəkkür edirəm.